iki gündür müzakirə olunan qətl. Bakıda polisin həyat yoldaşını qətlə yetirməsinin təfərrüatları ortaya çıxıb. Məlum olub ki, hadisəni törədən Nizami rayon polis idarəsinin post patrol xidmətinin əməkdaşı İsmail Məhmədov xidməti avtomobillə dərhal şöbəyə gedib və həyat yoldaşının təhqiqatçının otağında olduğunu görüb. Məlumata görə Məhmədov həyat yoldaşı 26 yaşlı xanım Məhmədovanı iki az yaşlı uşağının gözü qarşısında xidməti silahı ilə 15 dəfə atəş açaraq güllələyib. Qadın hadisə yerində keçinib. Onların qısqançlıq zəminində tez-tez mübahisələrinin olduğu deyilir. Faktla bağlı cinayət işi başlanıb və İsmail Məhmədov şübhəli şəxs qismində istintaqa cəlb edilib. Daxili İşlər Naziri Vilayət Eyvazovun əmri ilə o, Daxili işlər orqanlarından xaric olunub. Ailə qadın və uşaq problemləri üzrə Dövlət Komitəsindən isə bildirilib ki, araşdırma əsasında Nizami rayon icra hakimiyyəti 6 və 4 yaşlarında olan uşaqların ana-babası və dayıları Aqil Əliyevə təhvil verildiyi məlum olub. Uşaqlardan biri 1-ci sinifdə oxuyur və o bundan sonra təhsilini Qax rayon məktəblərindən birində davam etdirəcək. Az yaşlıların qanunla müəyyən edilmiş qaydalara əsasən qeydiyyatda olduqları rayon üzrə mərhum xanım Məmmədovanın valideynlərinin qeyyumluğuna verilməsi nəzərdə tutulur.